استغفر وارحمه لله تعالى الفاتحة. بسم الله. اللهم اغفر له وارحمه بحرمة الفاتحة. Allah'ımıza rahmet eylesin. Allah megamını ucu eylesin. Allah'ın ipinden sımsık sarılı buyurur Rabbimiz. Bugün ağzının etrafında Allah'ın izniyle sımsık birleşerek ek hücumlarla öz torpaqlarını düşmənlə azad eləyib. Gəlin dua eləyək ki, Allah Teala rəşadətli ordumuzu bir daha müzəffər eləsin, qələbə yerinə aşkın eləsin. Allah şəhidlərimizin ruhlarını şad eləsin. Amin. Niyyət eləyənə belə niyyət eləyin. Niyyət elədim Allah rızası üçün namaz qılmağa, hazır olan mövta üçün dua eləməyə, imamla bərabər qibliyə yönəldiyim halda Allahu Ekber deyib iftitah təkbirini gətirin. Sübhaneke duasını oxuyun, sonunda və Cəllə Sənayikidə deyin. İkinci təkbirdən sonra salavat dualarını oxuyun. Üçüncü təkbirdən sonra cənazə namazının hadisdən gələn duaları oxunur. Bu duaları bilənlər duaları oxusun, bilməyənlər. Hətta ətrafdakı cəmaatımız belə dua eləyin ki, ya Rəbbi, sən bizim ölülərimizin, dirilərimizin, burada olanlarımızın, olmayanlarımızın, böyüklərimizin, kişiklərimizin, onların günahlarını bağışla. Dördüncü təkbirdən sonra imam sana görürsün. Allah çox rəzim. Selamu aleyküm ve rahmetullah. Selamu aleyküm ve rahmetullah. Canım yok. Azərbaycan oldu fəda, Azərbaycan əşirin can. Torpağı zuhrunda şəhid verdiksən ucalar, qarışdı torpaq ilə son damla xandan. Sən zananın qeyrətini qormaq üçün verdin, millət üçün, xalqın üçün, torpaq üçün verdin. Vətən sağ olsun dedin, öldün vətən uğrunda. Ölmədin əslində, şəhid olmaq üçün verdin. Bizdə nə qorxu, nə təlaş, ədalət haqdı bu savaş. Mən öz vətəni sevmişəm, vətən sağ olsun demişəm. Anam şəhid anasıdır, gəmi Hüseyin əzasıdır. Bu haq davası, bu döyüş Hüseynin Kərbəlasıdır. Sən bu torpağın oğlusan şəhid, şəhid. Sən bu torpağa bağlısan şəhid. Ruhu var ruhum eyliyir təzim. Sən anadan doğulmusan şəhid. Sən bu torpağın oğlusan şəhid. Sən bu torpağa bağlısan şəhid. Tazim, sen anadan doğulsan şehit. Sen bu torpağın oğulsan şehit. Bravo.
Ver onu arkaya. Birini arkaya verin, birini arkaya verin. Usta. Kanka biraz oradan dışarı aç herhalde. Dayanak bir rata çekecek. وَلْتَكُنْ مِنْكُمْ أُمَّةٌ يَدْعُونَ إِلَى الْخَيْرِ وَيَأْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْهَوْنَ عَنِ الْمُنكَرِ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ Torpaq atanlar kənara dursun, qardaşlar, torpaq atanlar kənara dursun, hamı torpaq atmaq istəyir. وجوههم ففي رحمة الله هم فيها وما الله يريد ظلما للعبد كرم العزة Allahümme bellig ve avsil sallallahu aleyhi ve sellem ve ila ruhi evladihi ve ashabihi ve etbaihi rizvanillahi ta'ala aleyhi ve الرجيم بسم الله الرحمن الرحيم ثم السلام عليك يا عبد الله ابن أمة الله الكريم اذكر ما كنت عليه من شهادة أن لا إله إلا الله وأن محمد رسول الله وأن الجنة حق والنار حق وأن البعث حق وأن الساعة آتية لا ريب فيها وأن الله يبعث من في القبور وأنك رضيت بالله ربا وبالإسلام دينا وبمحمد صلى الله عليه وسلم نبيا وبالقرآن إماما وبالكعبة قبلة وبالمؤمنين إخوانا ربي الله لا إله إلا هو عليه توكلت وهو رب العرش العظيم يا عبد الله قول لا إله إلا الله يا عبد الله قول لا إله إلا الله يا عبد الله قول لا إله إلا الله قل ربي الله وديني الإسلام ونبي محمد عليه الصلاة والسلام وبلا تزره فردا وأنت خير الوارثين والحمد لله رب العالمين بسم الله وعلى سنة رسول الله Rabbi enzilhu münzelen mübareken ve ente hayrün münzili. Allah rahmet eyliye. Allah subhanahu aleyhi ve sellem. Sübhane rabbike la veşvi merdana. Mağfirin mehatina verhem şühedana. Rabbimiz inşallah. Sağ olun. Oğuz cemaati, aziz hemyerlilerimiz. Bildiğiniz kimi uzun müddette eziyetlerden sonra Ali Başkomandan devletimizin başçısı İlham Əliyevin sərəncamıyla bizim ordumuz əks hücum əməliyyatına başlamışdır. Məlumatımız da var, burada böyük nailiyyətlər əldə edilmişdir. Getdikcə də qələbələrimizin sayı çoxalır, torpaqlarımız, aldığımız torpaqlar genişlənir. Hörmətli əmvətənlərim, bildiyiniz kimi bundan əlaqədər Bizim Azərbaycan xalqının cəsarətli oğulları şəhidlik zirvəsinə yüksələrək bizim qələbəmizi yaxınlaşdırırlar.
Məlumatınız var, bilirsiniz ki, Oğuz rayonunun cəsarətli oğulları da bu yolda qan tökmüş, şəhidlik zirvəsinə qalxmışlar. Biz bugün yığışmışıq, mənim nəvəm Babayev Elman Telman oğlunun dəfn mərasiminə. Allah qəbrini nurla doldursun. Amin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Arz eləyək ki, Ali Baş Komandanımızın rəhbərliyi altında, qətiyyəti altında Türk qardaşlarımızın, Pakistan qardaşlarımızın mənəvi və başqa köməkləri sayəsində ordumuz daha da böyük nailiyyətlərə nail olacaqdır. İnşallah. İnşallah. Ümumuz zəfər qələbəsi yaxındadır. İnşallah. Yaşasın Azərbaycan ordusu. Kimi şahid anaları. Amin. Allah xoş günlər göstərsin, xoş müjdələri gözləyək. Çox yaxındayız. Sağ olun, var olun. Hamınıza hörmətli hörmətimi bildirirəm. Çox sağ olun. Sağ olun. Bir daha şəhidimizə Allah rəhmət eləsin, ruhu şad olsun. Allah yerdə qalanlara can sağlığı versin. Gedəyin evimizə, başqa şəhidlərimiz də var, onları dəfn edəyək. Gedəyin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Eşkin. Bu şəkildə bura qoyaq mı? Şəkil ana. Şəkil hardadır? Şəkil var. Şəkil ondan şəkil. Bu əkli inşallah. Bu qabağına keçin saxla.